geldik. Allah, tak edin. Dur bakayım, Ata, o kadar simizleyelim sen. Tort arasında keks. Şam almasına kibrit aldırmış sana mənə. Mənə tort lazımdır. Biraz yığızım olmaq lazımdır. Evlenersen bilersen mənim, dərdin başa düşersen. Akişi, inşallah gələn il Abdülü və qəbələdə qeyd edərik. Ay baba, gələn il inşallah Abdülündə mənə də maşın alarsın. Ay Yezdə, inşallah. Ölmədiyi qaldı, gələn il. Saxla, inşallah ölərik. Rayona kürəkəndən yarım yüzdür. Mahnı qəşəngdir. Video necə idi? Xəsisdir də, kürəkən, xəsis kürəkən qaynana da yarım yiyib ondan. Heç ailəsi də yarım yiyib.